Qar və dəyərlilə izləyicilər. Ümumiyyətlə data sahəsini, proqramlaşdırma sahəsini, ümumiyyətlə müasir dünyanın bu süni intellekt sahəsini öyrənmək isteyenlər üçün çox möhtəşəm bir veb saytı bölüşəcəm sizlərlə. Saytın adını ekranda görürsüz. Çox rahat bir saytdır və burada qeydən keçdikdən sonra öyrənmə hissəsi var, amma bu sayt təkcə ə e, necə deyirlər e, öyrənmədə ibarət deyil. Bu saytın çox bölmələri var. Burada yarışlar olur, burada müəyyən discussion istələri olur. Deməli, burada müəyyən kurslar var. Hansı ki, bu kurslar sırf baxın, SQL-a aiddir. Ümumiyyətlə, e, demək olar ki, bir çox formatda kursları əhatə edir. Məsələn, e, istədiyiniz sahəni qəfir sözü məsələlər buradan mən Python dərslərinə götürdüm. 5 kursdan, 5 saatdan ibarət kursdur və başlayır. Həmçində burada sizə çalışmalar verir. Yəni sizi məcbur edir ki, bu çalışmalarla ən azından necə deyirlər, eee, işləyərək daha rahat şəkildə öyrənəsiniz. Baxın, hamsında yazılı şəkildə bir az ingiliscəniz olarsa, rahat şəkildə buradan öyrənə bilərsiniz. Ümumiyyətlə proqramlaşdırma çətin sahə deyil. Sadəcə burada bir növ məntiq və həmçində səbir lazımdır. Burda müxtəlif e, discussion istəklər var ki, bunları qoşula bilərsiniz. Suallar və cavablar var və say kimsə problemlərini qoyur və hətta sualları qoyur. Siz də həmçinin cavablarda iştirak edə bilərsiniz. Saytı daxil olaraq dediyim kimi qeydattan keçək kurslardan yararlana bilərsiniz.